Dekabrın 7-sində Bakı Apellyasiya Məhkəməsində Sülh və Demokratiya İnstitutunun rəhbəri Leyla Yunusun şikayətinə baxılıb. Səhhətində yaranmış problemlə əlaqədar onun barəsində seçilmiş həbs qəti imkan tədbirinin dəyişdirilməsi gözlənilirdi. Amma bu baş vermədi. Hesab edirik ki, bu günləri müdafiə tərəfi tam argumentlərlə çıxış elədi və bir daha sübut elədi ki, nə Leyla, nə Arif Yunusovların əməllərində cinayət tərkibi yoxdur. Prosesdə Leyla Yunusun vəkilləri son çıxışlarını ediblər. Yunusovlara bəraət hökmü çıxarılmasını istəyiblər. Prokurorun çıxışı zamanı Leyla Yunus etiraz olaraq əlləri ilə qulaqlarını tutub. Hakim təqsirləndirilən şəxslərin son çıxışı üçün məhkəməni 10 dekabra təxirə salıb. Vəkillər bildirib ki, son çıxış üçün məhkəmədən vaxt istəməyiblər. Səhhəti ağırdır, hal-hazırda həzm sistemi tamam pozulubdur və yemək yiyə bilmir. Və yeməyə cəhd edir də, hətta o cəhd etdiklərini də qaytarır sonradan. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə əmlakları müsadirə olunmaqla Leyla Yunus 8 il 6 ay, həyat yoldaşı Arif Yunus isə 7 il müddətində azadlıqdan məhrum edilib. Bakı Apellyasiya Məhkəməsi Arif Yunus haqda həbs qəti imkan tədbirinin çıxarılması barədə qərar verib.